Salam əziz tamaşaçılar. Azərbaycan kanallarına elə də çox baxmıram, lakin bu gün təsadüfən reklamlardan birində Video Eduaz saytına rast gəldim. Həmin saytın reklamı gedirdi. Saytın yaradılmasında məqsəd reklamdan belə görünür ki, uşaqlar, şagirdlər xəstələnib və yaxud digər səbəbdən evdə qalarkən dərsdən geri qalmasınlar, dərslərini evdə otura-otura hazırlaya bilsinlər. Məni reklam çox maraqlandırdı və sayta axtarış verib daxil oldum. Övladlarımdan birinin də sayt çox xoşuna gəldi. Həyat bilgisi fənnindən bir videoya baxdı. Çox yaxşı hazırlanıb. Sizə də məsləhət görürəm, övladlarınızı tanış edin. Əgər xəstələnsələr, naxoşlasalar, soyuq dəymədən və ya başqa xəstəlikdən əziyyət çəkib evdə qalsalar, məktəbə gedə bilməsələr, kompüter qabağında əyləşib, həmin günün dərslərini izləyib, dərslərini hazırlaya bilərlər. Deyək ki, uşaq dərsə gedib, şagird dərsə gedib, dərsdə iştirak eləyib, lakin dərsi yaxşı qavramayıb. Bu halda da sayt mən bilən çox faydalıdır. Video dərslər çox keyfiyyətli hazırlanıb. Müəllimlər səliqə ilə dərsləri izah edirlər. Müxtəlif audio-vizual materiallardan istifadə edirlər. Çox xoşuma gəldi. Dedim, video hazırlayıb sizlərə də təqdim edim. Özünüz tanış olun, övladlarınızla tanış edin. Çox vaxtınızı almaq istəmirəm. Sağ olun, sağlıqla qalın.